Azərbaycanda sağlamlıq turizmi üzrə potensial yüksəkdir, lakin keyfiyyət məsələsində bəzi çatışmazlıqlar mövcuddur. Bunu Dövlət Turizm Agentliyinin aparat rəhbəri Kənan Qasımov Şuşada keçirilən Azərbaycan Sağlamlıq Turizm Konferansı İnkişaf İmkanları adlı tədbirdə deyib. Əlavə edib ki, 2025-ci il sağlamlıq turizmi ilə bağlı həlledici il olacaq. Bu tipli tədbirlərin əsas məqsədi, məhz bugün Şuşada təşkil edilən tədbirin əsas məqsədi ondan ibarətdir ki, məhz bu sahədə çalışan şəxslər bu imkanlarla bağlı məlumatlansınlar. Bu tədbirlər silsiləli xarakter daşıyacaq. İndən sonraki prosesdə bu tipli tədbirlərin daha çox keçirilməsini planlaşdırmışıq və əsas niyyətimiz, əsas məqsədimiz ondan ibarətdir ki, məhz xarici ekspertlər, xarici bu istiqamətdə məşğul olan xarici ekspertlər dəvət olunsun, onlara bu məhsullar təqdim edilsin, onlarla fikir mübadiləsi çərçivəsində mövcud vəziyyət analiz edilsin və nəticə itibarilə ortaya işlər qoyulsun. Hazırda Qazaxıstanda sağlamlıq turizm sahəsini formalaşdırır. Fəal inkişaf edirik. Eyni vəziyyəti Azərbaycanda da görmək mümkündür. Əgər Qazaxıstanda daha çox operativ yardıma diqqət yetirilirsə, Azərbaycanda wellness turizmin, yəni sanatoriya kurortlarının inkişafı gedir. Azərbaycanın təbiəti və iqlimi bunun üçün uyğun şərait yaradır. Azərbaycan sağlamlıq turizmi bazarında güclü yer tutub. Ölkənin tibb mərkəzləri və sanatoriyaları xaricdə də tanınır. Qlobal Sağlamlıq İnstitutunun məlumatına görə wellness və turizm bazarı ildə təxminən 7-8 trilyon dollar təşkil edir. Bunun 700 milyard dolları müalicəvi sağlamlıq turizminin payına düşür. Buna görə də Azərbaycanın həmin sənayedə yaxşı perspektivləri var.